Axşamınız xeyir, hörmətli izləyicilər. Söz verdiyimiz kimi bugünkü mövzumuz yüksək arterial təzyiq haqqındadır. Arterial təzyiq yüksəkliyi çox ciddi şəkildə əlilliyə gətirib çıxardan və Azərbaycanda demək olar ki, mənim öz müşahidəmə görə hər 10 nəfərdən 5-ində 6-sında rast gəlinən ciddi bir xəstəlikdir. Çox zaman bunun ya ürəklə, ya böyrəklə əlaqədar olduğunu düşünürlər. Mən belə deyim, sərbəst bir xəstəlikdir. Bir neçə faktorlardan asılıdır. Əsas faktorları irsi, artıq çəkim, qeyri düzgün qidalanma tərzi, adinamiya, çox az hərəkətli, əsəb stres faktorları və s.dir. İrsi faktorlar çox ciddi dərəcədədir yüksək təzyiqdə. Yəni, mütləq hər nə qədər yüksək təzyiqdən əziyyət çəkən pasiyentlərin demək olar ki, ya hər iki valideyndə, ya hər hansı bir valideyndə yüksək arterial təzyiqə rast gəlinir. Artıq çəki bizim xalqımızın qidalanma tərzi düzgün deyildir. Ona görə də mən hər zaman deyirəm, çox duz istifadə edirik. Həddindən çox yağlı yemək yeyirik, dietamıza heç nəzarət etmirik ki, bu da 40-45 yaşın üzərində, xüsusən də xanımlarımızda təzyiqin artmasına gətirib çıxardır. Stres faktorları, stres hər yerdə var, inkişaf edən ölkələrin əksəriyyətində. Böyük şəhərlərdə yaşayan insanlar təbii ki, ciddi stresə məruz qalırlar və az hərəkətlik. Çox zaman məsələn xanımlarımız bizə qeyd edirlər ki, yox, mən evdə bütün günü hərəkətdəyəm, ev hərəkəti idman hərəkəti deyildir. Biz idmanı sevməyən bir xalqa, idmana meyilli xalq deyilik. Təzyiq haqqında onu deyim ki, bəzən gəlirlər, təzyiq preparatları biz təyin edirik, biz və digər həkimlər və təzyiqim düşmür deyirlər. Mən həmişə deyirəm, yaxşı, pis təzyiq preparatı yoxdur, düzgün seçilməmiş doza var. Yəni, hər pasiyentin individual dozası var və çox zaman mən nəyə rast gəlirəm reseptlərdə? Məsələn, 8 saat təsir edən dərman yazılır səhər saatlarına, axşam saat 6-da təzyiq qalxmağa başlayır. Təbii ki, 6-dan sonraki təzyiqi də salmaq lazımdır, çünki ən təhlükəli təzyiq gecə təzyiqidir. Ona görə də ora boş qalır və xəstələrin çox zaman yatanda təzyiqləri qalxır və yatanda arterial təzyiqin yüksəkliyi də insultlə nəticələnən faktorlardan biridir. Və mən belə bir şey qeyd edəcəm ki, dozanı doğru seçdikdən sonra təbii ki, bütün təzyiqlər enirlər dərmanlarla, doğru dərman seçimində enirlər. Amma burada mən pasiyentlər çox vaxt sual verir ki, mən ömür boyu dərman içəcəm, mən belə yaşamaq istəmirəm və ya maddi imkanım mənə imkan vermir ki, mən dərman alam. O zaman mən deyirəm, hər şey sizin öz əlinizdədir, necə əlinizdədir. Duz qəbulunu demək olar ki, minimuma və yaxud hətta mən ilk çox yüksək təzyiqlə gələn pasiyentlərdə duz qəbulunu 2 aylıq demək olar tamam kəsirəm. Onun yerinə məsələn yeməklərdən pasiyent çox iyrənməsin deyə müəyyən baharatlar yeməyə qatmağı tövsiyə edirəm və artıq bir zamandan sonra pasiyentin hətta dozaları azalda-azalda biz dərmanlarda gedirik və demək olar ki, təzyiqlərin tamam düşdüyünü və dərmandan tamam azad oluruq sözünü deməyəcəm, amma çox minimal dozalarla getməyə başlayırıq və pasiyent əgər ciddi şəkildə çəki verirsə və bizim dediyimizə rəyət edirsə, dərman preparatlarından da pasiyenti uzaqlaşdırıq. Çünki mən həkim olsam da qeyd etməliyəm ki, təzyiq preparatları digər orqanlara ciddi təsir göstərir, ona görə də belə ürəyin özünə də ciddi təsir göstərir, ona görə də dərmandan azad olmağı hər zaman düşünmək lazımdır. Niyəsə bizim xalq daha çox yüksək təzyiqdən deyil, aşağı təzyiqdən qorxur. Yəni, yüksək təzyiqdə özlərini çox yaxşı hiss edirlər. Bu normaldır, çünki təzyiq yüksəkdir, beyin gözəl qanlanır, qanlanır, əla hiss edirlər. Təzyiqi salan kimi başlayırlar, mən yorğunam, mən halsızam, qorxuram, birdən təzyiqim düşər və bugün məsələn təzyiqim 120 idi, preparatımı içmədim. Çox yanlış bir şeydir. Yəni, biz hər gün bədənimizə o preparatı verməliyik, çünki 2 gün verilmiksə, 3-cü gün təzyiqimizin daha çox qalxdığını görürük. Və onu deyim ki, əgər ürəyiniz güclüdürsə, yığılma gücünüzü bilirsinizsə, sizin təzyiqinizin düşməyinizdən ürəyinizə heç bir şey olmayacaqdır. Uzağı bir böyük stəkan su içəcəksiniz, duz dairən qəbul edərsiniz, təzyiqiniz qalxacaq. Amma təzyiq yüksəkliyini indirmək nə qədər çətindir və bu nə fəsadlar törədir bir bilsəniz. Gecə saatlarında qalxan təzyiqləri insult edir, ümumiyyətlə təzyiq insultə gətirib çıxardır. Hansı mexanizmdən desəz, mexanizmlərindən ən sadəsini izah edim. Ürək 4 kameradan ibarətdir. Ürəyin qulaqcıqlar və mədəciklərdir. Təzyiqin ən çox gücü qulaqcıqlara düşür və qulaqcıqlar böyüyür. Böyümüş qulaqcığın içərisində mütləq aritmik zonalar əmələ gəlir. Aritmik zonalar tromba gətirib çıxardır. Tromb isə günün birində yüksək təzyiq fonda beynə atır və bu gətirib insultə, o isə əlilliyə gətirib çıxardır. Ona görə dərmanlarımızı mütəmadi için. Əgər dərman içmək istəmirsinizsə, çəkinizi verin.
çəkinizi verə bilmirsiniz, duzu tamamen kəsin yeməyinizdən. Yəni bunların hamısı sizin bəlkə hesab etmirsiniz, amma çox önəmli faktorlardır. Mən daha çox diaqnostikanı soruşurlar ki, necə yoxlanılır, necə edim, nəyi yoxlayım. Bizə qədər gələn pasientlər artıq mütləq nevropatoloq və kardioloqun müayinəsi burada birgə olmalıdır. Çünki elə məsələn bəzən beyin şişləri və s. də nevropatoloqlarımız yəqin ki, bu barədə danışacaqlar, yüksək təzyiq verə bilir. Ona görə də mütləq MRT, nevropatoloq məsləhət bilirsə EEG müayinəsi, kardioloqda isə EXO. Bizim ən standartımız bu sırada EXO-dur. Məsələn, bəzən olur ki, pasiyent bizim yanımıza gəlir, təzyiqi yüksəkdir, dördüxdür, bu məndə birinci dəfədir. Buna axxalat sindromu deyilir, pasiyent həkimdən qorxur, təzyiqi yüksəlir, o evə getdikdə təzyiq tamamən normallaşır. Və ona görə də biz holter taxırıq. Bu 24 saatlıq təzyiq ölçən aparatdır. Artıq pasiyent bizə gəldikdə biz bilirik ki, bunun təzyiqi yüksəkdirmi, yoxsa həkim qorxusundan mı qalxmışdır. Və yaxud da ki, elə pasiyentlər var ki, heç cürə qəbul eləmək istəmirlər ki, olan təzyiqləri yüksəkdir. O zaman monitoring olaraq holter qoyuruq və holterdə hər şey görsənir. Bir nüansı da qeyd edim ki, çox zaman təzyiq yüksəlir, ürək döyüntü də yüksəlir. Yəni, və ya aritmiyalar baş verir. Yanaşı mütləq aritmiya əleyhinə də preparat qoşmaq lazım gəlir. Təzyiq haqqında düşünürəm ki, bu qədər. İnşallah gələn videolarımızı daha ətraflı danışarıq. Hər birinizə xoş istirahətlər, uğurlu həftə sonu arzu edirəm.